12-13 may tarixindən Azərbaycan ordusunun sərhədlərin bərpası üçün atdığı addım qarşılığında zəbt etdikləri ərazidən çəkilmək istəməyən Ermənistanın mövzu ətrafında siyasi şousu davam etməkdədir. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, Zəngəzurun keçmiş qubernatoru Vaqe Akopyan Qaragöl ərazisində Azərbaycanın mindən çox əskərinin cəmləşdiyini erməni mediasına deyib. İddia edib ki, bu günlər ərzində Azərbaycan əskərlərinin sözgedən ərazidə sayı artıb. Qeyd edək ki, 12-13 may tarixlərində Azərbaycan ordusu xəritələr və GPS ilə hərəkət edərək Qaragöl istiqamətində irəliləyib. Ermənistan isə bunu suverenliyə müdaxilə kimi qələmə verərək, KTMT-də daxil olmaqla dünyanın bir çox ölkə və qurumlarına dayanmadan şikayətlər edir. Erməni rəsmlərinin özünün verdiyi məlumata görə, Azərbaycan ordusu mövqeylərdə bərabər qüvvələr saxlayaraq hərbçilərini geri çəkib və sərhədlərin delimitasiyası və demarkasiyası ilə bağlı danışıqlara başlayıb. Buna baxmayaraq, Ermənistan böhtan təbliğatını azaltmayıb.